Azərbaycan daha bir möhtəşəm beynəlxalq yarışmaya ev sahibliyi edir. İyunun 21-də Bakıda dünyada və ölkəmizdə ilk dəfə olaraq Univiziya 1-ci beynəlxalq mahnı müsabiqəsi keçiriləcək. Azərbaycanı beynəlxalq müsabiqədə Univiziya tələbələrin 2-ci mahnı müsabiqəsinin qalibi Qafqaz Universitetinin tələbəsi Zərin Mahmudzadə təmsil edəcək. Bu dəfə isə Zərin Rihanna'nın repertuarına müraciət edib. Bu il artıq birinci dəfə keçirilən beynəlxalq Univision tələbələr arasında mahnı müsabiqəsində mən Azərbaycan təmsil edəcəm. Keçən dəfəkindən fərqli olaraq bu dəfə Rihanna'nın repertuarından We Found Love oxuyacağım. Çox maraqlı iştirakçılar var xaricdən gəldiklərinə görə. 21-i hər kəsi çox maraqlı bir show gözləyir. Yellow diamonds in the light and we're standing side by side as a shadow crosses mine. What it takes to come alive. Teşekkürler. Qeyd edək ki, Zərin Mahmudzadə Univiziya tələbələrin 2-ci mahnı müsabiqəsinin final mərhələsində 12 iştirakçı arasında Amerikalı ifaçı Alicia Keys'in Girl on Fire mahnısını ifa etməklə 1-ci yeri tutub. İyunun 21-də keçiriləcək bu möhtəşəm şouda 20 ölkənin nümayəndəsi iştirak edir. Onların arasında Azərbaycanla yanaşı Türkiyə, Qazaxıstan, Albaniya, Polşa, İndoneziya, Estoniya və digər ölkələr də iştirak edir. Əryal çox maraqlıdır. Məsələn, Amerika qitəsindən, Asiyadan, Avropadan təmsilçilər var ümumilikdə 20 olmaqla. Bunun məqsədi ondan ibarətdir ki, gələcəkdə Azərbaycanda, yəni Azərbaycanın bir növ ev sahibliyi ilə beynəlxalq bir tələbə platforması yaransın. Artıq birinci il üçün 20 ölkənin iştirakı bizə gələcək üçün ümid verir ki, bu məqsədlərimizə nail olacaq. Təmsil olmaq üçün gələn ölkələrin iştirakçıları kifayət qədər idealıdırlar. Onlar musiqi təhsilli deyillər. Yəni yarışmanın əsas şərti odur ki, musiqi təhsili ola bilməzlər. Amma məsələn onların bəziləri növbəti illərdə Avroviziya üçün hazırlaşan gənclərdir. Arkanın Şımarıq adlı şarkı sizə təmsil edəcəm. Bu şarkıyı seçtim çünkü bu şarkı dünya genelinde bilinen bir şarkı. Tarkan'ın zamanında çıkış yaptığı şarkıydı bu. Ben de bu yarışmaya gayet uygun bir şarkı olduğunu düşündüm. Çünkü gayet hareketli bir şarkı, ortama uygun yani. Burada yavaş, slow bir şarkı söylemek istemezdim. Sonra buraya gelince diğer ülkelerle tanıştık. Onlardan görüşlerini aldım şarkı hakkında. Herkesin bu şarkıyı bildiğini fark ettim. Yani. O yüzden iyi bir şarkı seçtiğimi düşünüyorum o konuda. Bakıda olmağımdan çox məmnunam. Yeni tanışlıqlarım oldu. Çox yaxşı ünsiyyət qura bilirik. Mən Univiziya yarışmasında Adam Lambert'ın repertuarından olan Feeling Good mahnısını ifa edəcəm. Bu yarışmada iştirak etməyim haqda təxminən 2-3 həftə bundan əvvəl təklif aldım. Çox mehriban bir abuhava var. Hər bir iştirakçı özü özlüyündə çox güclü və təkrar olunmazdır. Sözün düzü bu yarışmada iştirak etmək üçün təklif alanda çox təəccübləndim. Çünki tələbələrin beynəlxalq yarışmasında iştirak edəcəyimi gözləmirdim. Lakin biz təklifi məmnuniyyətlə qəbul etdik, hazırlaşdıq və gördüyünüz kimi buradayıq. Mən inanıram ki, bu çox möhtəşəm bir şou olacaq. Mənim ifa edəcəyim mahnı pop-caz janrında olan çox maraqlı bir mahnıdır. Bakı məni valeh etdi. Şəhərin qədim və müasir memarlıq üslubundakı tikilləri insanda çox maraqlı təəssüratlar yaradır. Müsabiqədə hər ölkəni təmsil edən münsif öz ölkəsi istisna olmaqla digər təmsilçilərin hərəsinə 1, 2, 3, 4, 5, 6, 7, 8, 10 və 12 bal verəcək. Ən yüksək bal toplayan iştirakçı müsabiqənin qalibi adını alacaq. İlk 3 yerin qalibi pul mükafatı qiymətli hədiyələrlə mükafatlandırılacaq. Müsabiqənin ümumi mükafat fondu 6000 avrodur. Şounun xüsusi qonaqları Eldar Qasımov, Fərid Məmmədov və Çingiz Mustafayev olacaq. Tural Vəlimətov, Şakir Qurbanov, Sənət Xəbər.